Salam bir Feyzboli. Az pideme çe iyi yakalamadı malumat buradan bir tanıtı maraklamış bir dar. Pibamı kıyım. Ve iyi ve marahını sade hem saat da saat ruj tak yani tak pahlavi zıvına da ruje. Sen Avrupa zıvına da istedin, İsveç zıvına da dağı, dağ. İngilizce'nin ki de dağı. Sağda, sağ ruj, sağ vada. Penco ruj, navu novruzi. İmi qeytkarda. Şavi pencokla, şav pencokla ruj. İvrede karda, sağ dağ. Şimaya day istiyor saday. Açın normal diyen çakın manda. Saday istiyor, meşhur saday. Sıkanın babadan boli. Rüş. Demek ki çe kadime dövrü ki manda. Nabı Hristiyanati baba. Hemşeyden. Kim tarih. Ancak de Hristiyanati imit ümmet de astroteoloji bebi mi diye bakamon. İsa moda buya ruj, yani çi haşi moda buya ruj. Haşi çi şuko ki çi canıp tropik hattı ki açı şu an ki omoydan başlamış kardan bu ogarda. Viste se dekabr, viste de viste se dekabr hesap eda. Yani haşi muada beda. Ama haşi hala muada beba çaton. Yani mitra muada beba çaton. Avesta'da yok ya mitra. Mitra haşi muada beba çaton. Ev hala ba din bekarda abini. Ağli hala ba din bekarda abini. Ba bence çıla beş. Yakan çe İsa muada beku. Çe haşi Canip tropi hattı ki baş şimal omu goroşok. Omu goroşok. Çal ruj lazım. Çal ruj lazım ki çe haşi, çe ağali, çe İsa, çe mitra çala beşi. Avan egini da bu sadeh ruj. Yani çal ruj bachaton av çe ovada beşi da. Ovi az segala bilir çiki hızlı. Demek avun çe Ovi bürcünün iminci bürç demek su tökene su tüken vattan be çağında okuna iminci bürçte balık balık bürç yani mare çat dört ünsürü su hissada çe su hissada haşi beşe de tamiz be de vaftiz be de beşe de çalırıcı bacatın ve din ve insanın işte ilkin jogo işte ni nüşündü da. Hemen bu sadeh rujadır. Yani penco rujmanda bu novruzi. Novruzi de ise bu artık parıldamış abi. Her şey parıldamış bir de. Her şey tamamen şu o videolarda beşi de. Her şey tabiati Jondo da xüsusilə kon bürcədə beşdav çı qoç bürcədə qoyun quzu sürüsü hər yer dağılır çöllərə hər yer canlanır o Novruza o vaxtda 50 gün qalıb insanlar nə edirlər insanın demək ki çana başavın tas ezim mezim o xışqaşeyin A saksa öyle don çok bafta bun. Avun hamma pevattan vardan ve ivre gırda kardan. Avun o taş sanodan seruş av o taşı ogattan. Seruş o taşı ogattan maçta deme hanımın jenon omuydan ça o taşa da pegattan bardan işte horaki işte ocağı kalamış kardan kaydıla da işte horaki pattan. Ya ömgele hamun çı
Xıdı vağanda Haşiku, xıdı vağanda Mitraku, xıdı vağanda İsaku, avon demek şoku bahralamış verim. Kimi tarix beşi de piştadiler sülalası istiyor. Piştadileri 20. kral iş ve Hüşenk. Bakı dövrü ki davarda. Aygılı şoku demek mif buftamın, efsane buftamın, tarix buftamın. Gəli şoku şey istiyor ki, Avruzi de işte Asbişe de Elburuza'da bakıle mori rastomoyda a pegatta gele sıx pegatta qanda a mori bak kışlış bir de sıx şeyde gını da bak çokla sıxı a çokla sıxı da otaş beşta çağın hamına o otaşı pegatta a o vindeki har cansızı dılanton gele otaş istı gele enerji istı avdakan ay pegatta a otaşı çavada kutsal otaş kimi, müqəddəs otaş kimi demək hafta istifada qarda. İndi kimi juqu ritual ayan beşədə şədə. And və keçmiş edə bu ya hansı ki İslam onu başlatan bimişon juqoşun qarda, juqoşun naşın embargoşun ki no. Amma çəmə toluş, çəmə deyiləm, Təbəristan, demək, Georgiana'da, Hirgiana'da İslam oyu daşı zınani, heç vaxt daşı zınani. Bakı qara kimi umur bu əraziyə də daha veybiyyat. Peşe Safavin dövrədə isə, demək, məsalon qədə-qədə çıddas beşədən, çıddas beşədən. Çünki Safavin tamam, demək, əki, batini təriqəti hissedir və əki İslami zərdüşlüyü dəlantun qılı əlavirik şun çavun birləşmiş bir ədə qılı əlavirik şun düzgarda və düz bir ədə Səfəviyyən əvun qədə tamam və elementon istəyini zərdüşlü elementon çavun şu bakam qardı. Amma xristiyanlıq işdən səboy bütün xristiyanlıq az bu qərar olmayam ki, xristiyanlığı işdən bütün din kimi ki, zərdüştliyi də iudaizmi qarışı qədər bu meydan bəqarda qılı dini. Əli dəkən bütün astroteolojiyada İsa həşi kimi nüşündə o belə. Hədi İsa muadabə, İsa dəkənin çılırış, peşi İsa Xristiyanlığı çılırır demək o qardan, qeyd qardan. Səboy, məsələn, İronada sadə, yəni penco rüş bənav. Penco rüş, əvən çılırır, çiç qarda, navi rüş qarda. Navi rüş çamangı, semangı. Semang, seqələ bürcə. Semang, çı 12-də birin, 12-də 12 bürc ki var, onun üç hissəsidir, üç bürcidir. Yəni, dörddə biri bu sudur. Və onun həmə çağmanda. Çağ omuyda Novruz, çağ omuyda Tirqan bayramı, çağ omuyda Mehriqan bayramı, peşin Mehriqani omuyda, unən ayar çılırıcı istəyəkən, peşin Mehriqani, ki həşim ki marda, əki çılın beşədə. Əvan eqini də Xristiyanlığın qeydkarda ve qorxu bayramı vıttan, ruh bayramı vıttan o. Dəkən, əvan peşi həşi mardı çılırıcı. O yo peşi həşi cadına doğulmuş bir hesab o çılırıcı bəkətən əqli çıla qətdənə. Əçib, şoqo, şoqo boli kimi tarix. Sağ bu. Yəni, gələcə də istifadə qardım, azın kimi onun söhbəti. Bəkə qara tam söhbət kimi butonun vıqandı mı?